Sosial hizmetlere verilmeli. Ama onun korktuğu yerde oradır. Uşaq deyir ki, tamam, burasını saxlayım, atayla mütləq danışmamız lazım. Lale xanım yeni yetmədi da o, düzdür Narıç xanım. Bəlkə sosial hizmetlere verək onu biz. 16 yaş. Yani uşaq istəmirsə məcburi şəkildə. Düşünürəm, ailə də məsuliyyətə cəlb olunmalıdır. Əgər uşağa belə ay, mən sizə bir söz deyim, burada nöqtəliyirəm. Çünki bu xəmir çox su yox, tonlarla su aparacaq. Bir oturun, izləyin. Nazlını da qoydum qızın yanına. 2-3 səhifə hələ mən ad yazmışam bugün. Lalə xanım, çöldə canavarlar o qədər çoxdur ki, uşağı uzaqlaşdırdıqca onların canavarların qurbanına çevriləcək. Tək qalanda canavar tez sürüdən ayrı qalan quzunu qurt qapardı Narınç. Narınç xanım, bax, əmi var, dayı var, xala var, bibi var. Ana, ata yiyə durmayandan sonra xala əmi kimdir? Mənim telefonumu zəhmət olmasa. Gəlsin qohumun yanına. Mənim telefonum. Xala, qohumların da münasibəti ana ata ilə formalaşır. Bizim elədikcən evdən daha çox adamlar çatdırır. Demək ki, valideynlərə dərs olmalıdır. Sübut olunubmu, xanım? Mən bir şey deyim, valla. Polisə gedərdi. Bir mənalı 16 yaşında uşağı evləndirmək olmaz. Nişanlasaydı, o uşaq polisə gedərdi. Şeyin yanına da, taleyin yanına. Uşağın yaşı aldı. Onlar zorla evləndirdi, burası qaçıb gedib. Çox ehtimal ki, bəli. İkisində də var. Amma o zaman belə ailə tərbiyəsi də olmayıb, uşağın özü də o uşaq deyil. Özü necə ağ vərəqdir uşaq, siz nə danışırsınız? Uşağa onlar yetişirirlər. Ağ vərəq qoşulub gedib buradan şeyə. Ağ vərəqi bunlar yazıblar, anada yazır. Ağ vərəqin qələmi ana atadır. O deyil, mən zorla ələ verirdilər, mən çıxım getdim buradan. Zorla ələ verirdisə, getməyik dərə. Ümumiyyətlə, 16 uşaq nə bil 16 yaşında? Yetişmiş adam deyil, 20 yaşı ola qərar verə, polisə gedə. Bunun 16 yaşı var. Ərə getməyə bilir, amma polisə getməyə bilir. Anı zorla evləndirirlər. Zorla vermişdiniz o qızərə. Əlbəttə nişanlıyıb. Zorla vermişdiniz. Yetkinə yaşlarına işlədiblər. Evdən qaçmazdan bir gün əvvəl nələr baş verib, bunu bilsəniz kifayət edir hər şey üçün. Qabırqa sınıb. Qabırqa sınıbsa buna nə deyəsin? Zorla nişanlanan qız deyil. Yox. Nişanladılar, ərə də verdilər. Verdilər ərə. Neçə yaşında nişanladılar? 16 yaşında. 16. İndi etiraf edin, əgər bacarırsınızsa. 13 yaşında nişanlamaq istəyirdiniz xalanız qızının oğlu.